BMT'nin Cenevre ofisinin baş direktoru Tatyana Paluvaya forumun açılış mərasimində Ukrayna müharibəsinin fəsadlarına toxunub. Onun sözlərinə görə 2-ci dünya müharibəsindən sonra bəşəriyyət ağır geosiyasi böhranla üz-üzədir. Bu yeganə böhran deyil. İqlim dəyişiklikləri, həmçinin pandemiyanın nəticələrini də nəzərdən qaçırmamalıyıq. Qlobal Bakı forumu dünya problemlərinin müzakirəsi üçün vaxtında keçirilən zəruri tədbirdir. Qlobal problemlərin həlli yolunda mühüm qərarlar veriləcəyinə inanırıq.